Salam, hər vaxtınız xeyir olsun əziz şagirdlər və əziz müəllimlər. Namazov 4-cü sinif çalışmalar kitabımızdan yoxlama və möhkəmləndirmə tapşırıqlarının növbəti hissəsinə nəzər yetirərək kanalımıza abunə olub videolarımızı bəyənərək paylaşmağı unutmayın ki, digər şagirdlərimiz, valideynlərimiz və müəllimlərimiz də yararlansınlar. Vaxt itirmədən başlayaq 24-cü sualımıza. 24-cü sualımızda deyir, fiqurların yerinə uyğun rəqəmləri yazın. Gəlin, baxaq görək, bizdən nə tələb edəcək. Birincidə deyir ki, 214 üstə gəl 563. Bizdən sonda 3 dənə kvadrat qoyubdu. Yəni, kvadratların içində alınan cəm tapmalıyıq. Toplanan cəm olmalıdır bizim nəticəmiz. İndi nə edirik? Normal olaraq toplayırıq uşaqlar. Alt alda toplamanı artıq bilirsiniz. 4 üstə gəl 3 edir 7. Deməli, bu kvadratın yerində 7 olmalıydı. 6 üstə gəl 1 edir yenə də 7. Deməli, bu kvadratın da yerində 7 olmalıydı. 5 üstə gəl 2 edir 7. Yəni, bu kvadratın da yerində olmalıydı 7. Deməli, bizim bu alınan cəmimiz 777-dir. İndi görün nə edibdi. Bu kvadratda alınan cavabı, yəni 777-ni gətirib yuxarıda artıq azalanın yerinə qoyubdur. Yəni, azalanımız 214 və 563-ün cəmidir. Yəni, 777-dir. 777-ni yazırıq və çıx 333 bərabərdir. 7-dən 3-ü çıxırıq, edir 4. 7-dən 3-ü çıxırıq, 4. Yenə də 7-dən 3, 4. Deməli, 3 dənə 3 bucağın yerində olmalıydı 444. Əziz şagirdlər, ikinci və üçüncü tapşırıq da eyni tiplidir. Eyni formada həll edəcəksiniz. Yəni, hesablayıb, yerinə qoyub, yenidən cavabı alacaqsınız. Ona görə də onları edib, vaxt itirmirik. Keçək növbəti sualımıza. Növbəti sualımızda 25-də yenə də ifadələrin qiymətini tapındır. Gəlin, bir neçəsinə baxaq. Birincidə deyir ki, 84 mötərizənin içində 84 üstə gəl 36 böl 4. Biz artıq bilirik ki, növbəti tapşırıqlardan, daha doğrusu keçmiş tapşırıqlardan ki, ilk növbədə mötərizə neçə həll olunmalıdır. 84-ün üstünə 36 gəlirik, edir 100. 100-ü bölürük 4-ə, cavabda edir 25. Gəlin, ikinci tapşırıqdan da birini edək. 240 mötərizənin içində çıx 96 böl 8. Yenə də birinci növbədə mötərizənin içi həll olunmalıdır. 240-dan 96 çıxanda cavabda alınır 144. 144-ü bölürük 8-ə edir 18. Növbəti tapşırıqlarda bunun tipindədir. Digərlərini özünüz çalışın. Baxaq 26-ya. 26-da da deyir ki, əməlləri yerinə yetirin. Əməllərdə də birinciyə baxaq gəlin. Yazılıb 120 böl 5, üstə gəl 56. Bizim qaydamız bundan ibarət idi ki, əgər bir əməldə bölmə vurma varsa, birinci bölmə vurma yerinə yetirilir. Görürük ki, bu əməldə də birinci bölmə gəlib, daha sonra üstə gəl. Deməli, birinci bölmə əməli yerinə yetirilməlidir. 120-ni bölürük 5-ə, edir 24. 24-ün üstünə gəlirik 56-nı, edir cavab 80. Bu, belə həll olundu. Digərinə də baxaq, yazılıb 232 çıx 448 böl 8. Yenə də burada artıq əksinədir. Birinci çıxma daha sonra bölmə gəlib. Bizim üçün heç bir fərqi yoxdur. Birinci bölmə əməli yerinə yetirilməlidir. Yəni, 448-i bölməliyik 8-ə. Alınır 56.
232 çıx 56. 232-dən də 56-nı çıxanda cavab da edir 176. Yer olmadığına görə burada yaza bilmədim. Amma artıq üsulunu siz bilmiş oldunuz. Keçək növbəti sualımıza. Növbəti sualda 27-də deyir, tənlikləri həll edin. Ən vacib suallardan biri budur. Çünki tənliklər elə bir bölmədir ki, siz bunu 11-ci sinifdə də, 9-cu sinifdə də bütün ömrünüz boyu tənliklər sizə lazım olacaqdır. Hətta tənliklər, müəllimlərin işə qəbulu, sertifikasiya imtahanlarına belə düşür. Yəni, əziz şagirdlər, tənliklər bölməsini indidən çox yaxşı öyrənməyə çalışın. Gəlin, baxaq birinciyə. Birincidə deyir ki, x vur 6. Təbii ki, bu asan formasıdır. Müəllimlər üçün bu qədər asan düşmür. Amma yenə də asanı bilmək lazımdır ki, çətin etmək olsun. X-i vururuq 6-ya, bərabər edirik 42, üstə gəl 36-ya. Bunu necə həll edirik? Görürük ki, ortada bərabərlik varsa, deməli 42-nin üstünə 36 gələndə alınan cavab, X-i 6-ya vuranda alınan cavaba bərabərdir. Biz burada X-i 6-ya vura bilmərik. X-in nə olduğunu bilmirik. X burada bizim məchul ədədimizdir. Ona görə bunu saxlayırıq yerində olduğu kimi. Amma 42-nin üstünə 36 gələ bilərik. Əziz şagirdlər, heç bir zaman qarışdırmayın. 42-nin üstünə 6, 42-nin üstünə 36 gəlmək olmaz. Bərabərlikdən sağda yerləşən əməl 42 üstəgəl 36-dır. Onu digər tərəfdəki rəqəmlərlə qarışdırmayın. 42-nin üstünə 36 gələndə edir 78. Yazırıq bərabərlikdə sağ tərəfdə. X vur 6 bərabərdir 78. X nəyə bərabərdir? Vuruq, vuruq, hasil. Vuruqlardan birini tapmaq üçün hasili məlum vuruğa bölmək lazımdır. 78-i 6-ya bölürük, edir 13. Aha, bu formada və digərlərdə hər biri eynidir. Tutaq ki, baxaq ikincidə 144 böl x bərabərdir 45 çıx 36-dan. 45-dən 36-nı çıxacaqsınız. Alınan cavabı 144 böl x-ə bərabər edəcəksiniz. Orada x bizdə bölən olduğuna görə biz qayda bilirik ki, böləni necə tapırlar? Böləni qismətə bölürlər. Yəni 144-ü böləcəksiniz 45-in 36 çıxanda alınan cavaba. Əgər çətinlik çəksəniz, rəylərdə yazarsınız. Gəlin, baxaq, artıq 28-ci sualımıza. Deyir ki, x üstə gəl 8 bərabərdir 53 olarsa, x daha doğrusu 48. 48 bərabərdir 53 olarsa, 585 böl x üstə gəl 722 ifadəsinin qiymətini tapın. Biz burada bu ifadənin qiymətini tapmaq üçün x-i bilməliyik. X-i də hardan öyrənəcəyik? Bizə verdiyi bu misaldan. Bu misaldan. Toplanan cəm. Məlum toplananı bilirik. Cəmi bilirik. Məhsul toplananı necə tapırıq? X-i tapırıq ki, 53 çıx 48-dir. 53-dən 48 çıxanda alınır 5. Deməli, x-imizin cavabı nədir? 5-dir. İndi 5-i gətirib qoyuruq bu misalda. Yazırıq ki, 585 böl 5 üstəgəl 722. 585-i bölürük 5-ə, edir 117. Üstəgəl 722 edir 839. Bu misalımızda bu qədər. Keçək məsələmizə. Məsələmizdə bizdən istəyir ki, 29-cu sualımızdan söhbət gedir. 3 ədədin cəmi 923-dür. Birinci ədəd ən böyük rəqəmli ədəd. Ən böyük iki rəqəmli ədəd 99-dur. Bu bizim birinci ədədimizdir. İkinci ədəd. Rəqəmlərin müxtəlif olan ən kiçik üç rəqəmli ədəddir. Rəqəmləri müxtəlif olan ən kiçik üç rəqəmli ədəd 102-dir. Biz bunu əvvəlki dərslərdə demişdik. Üçüncü ədədi tapın. Əziz şagirdlər, üçüncü ədədi necə taparıq?
2 dənə ədəd verib üçüncünü tapmalıyıq və cəmlərini də verib. Neynirik? Cəmlə 923-dən çıxırıq 99-la 102-nin cəmini. Çünki üçüncü ədəd 3 dənənin cəmi, belə deyək də, 3 dənə ədədin cəmi 923-ə bərabərdir. Bizdə 2 ədəd veribdir. Üçüncünü tapmaq üçün ikisini topluyuruq, cəmdən o ikisinin cəmini çıxırıq. 923-dən 99 üstə gəl 102-ni çıxırıq. 99-un üstünə 102 gələndə edir 201. 923-dən çıxırıq 201-i edir 722. Deməli, bu misallarımız bu qədər. Keçək növbəti səhifəmizə. 30-cu tapşırığımızda bizə deyir ki, məçul ədədi 9-a vursaq, hasil 215 və 35 ədədlərinin fərqinə bərabər olar. Məçul ədədi tapın. Deməli, nə etməliyik? Yenə də özümüzdən bir əməl qurmalıyıq ki, məçul ədədi deyən kimi x yazırıq. 9-a vursaq, vur 9. Məçul ədədi 9-a vurduq. Deyir ki, hasil. Yəni, vuruq, vuruq. Hasildə nə yazmalıyıq? Bərabərdir, nəsə hasil yazmalıyıq da. İndi bu hasildə bizə deyir ki, hasil 215 və 35 ədədlərinin fərqinə bərabərdir. Çıx 35. Yəni, bu hasil burada alına biləcək ədəd 215 və 35 ədədlərinin fərqinə bərabərdir. Budur, tənliyimizi qurduq. Məçul ədədi tapın. Yəni, bizdən indi istəyir x-i uşaqlar. Deyir ki, burada x-i tapmaq üçün nə etməliyik? Vuruq, vuruq, hasil. Hasildən, yəni hasili 215-35-i bölməliyik məlum vuruğa, yəni 9-a. Hesablayıb görürük ki, 215-dən 35 çıxanda edir 180. 180-i də 9-a bölürük. X-i alırıq nə? 20. Deməli, cavab 20 olacaq. Olmalı imiş. İndi silək, keçək 31-ci sualımıza. Deyir ki, 477 ədədini məçul ədədə bölsək. Yenə də deyir, 477 ədədini məçul ədədə bölsək. Bölsək x-ə, qismət, yəni bərabərdir nəsə, 193 və 184 ədədlərinin fərqinə bərabər olar. Yenə də 193 çıx 184. Fərqi deyirsə, çıxmadı da, çaşmırıq burada. İndi nə edirik? Bölünən, bölən, qismət. Böləni tapmaq üçün nə etməliyik? X-i tapmaq üçün. Bölünəni 477-ni bölməliyik qismətə. 193 çıx 184-ə. Ortada bölmədi burada. Aha, indi nəyi necə eləyirik? X bərabərdir 477 böl. 193-dən 184 çıxanda deməli qalır. Qalır 9. Yazırıq 477 böl 9. O da edir 53. Cavabımız 53 olmuş oldu. Keçirik növbəti sualımıza. Növbəti sualımızda deyir ki, 8 eyni stola 64 manat verdilər. 24 belə stol neçə manatdır? Burada necə eləməliyik? 8 dənə eyni stuldursa, bu stolun birinin qiymətini bilmirik də nə qədərdir? 8 dənə eyni stuldursa, bir stolun qiymətini x-lə hesablayaq. Eyni veriblər 64 manat. X-i burada necə taparıq? Vuruqlardan birini tapmaq üçün hasili məlum vuruğa bölürlər. 64-ü 8-ə bölürük, cavabda alırıq 8. Deməli, bir stolun qiyməti 8 manatdır. 24 dənə stolun qiyməti neçə manatdır? Bir stol 8 manatdırsa, 24 dənə stol x manat. Yəni, 24 vur 8. Bir dənə stol 8 manatdırsa, 24 dənə stol 24 dənə 8-dir. O da edir 192 manat. 192 manat. Bu sualımızda belə.
Baxırıq 33-cü sualda deyir ki, bir fəhlə 5 saata 80, o biri fəhlə 4 saata 128 detal hazırladı. İkinci fəhlə 1 saata birinizdən neçə detal tuğ hazırladı? Bir fəhlə 5 saata 80 detal hazırlayıbsa, görə 1 saata nə qədər detal hazırlayar? X detal yazırıq. Buradan x-i necə tapırıq? Düz mütənasib kəmiyyətlərdir. 80-i bölürük 5-ə. 80-i də 5-ə böləndə edir 16. Yəni 16 birinci fəhlənin hazırladığı detalın sayıdır 1 saatda. İkinci fəhlə deyir ki, 4 saata 128 detal hazırlayıb. Hesablayaq görək 1 saata nə qədər detal hazırlayıb. Deməli, 128-i bölürük 4-ə. O da edir 32. İkinci fəhlədə 1 saata 32 dənə detal hazırladı. İndi bizdən deyir ki, ikinci fəhlə, yəni 32 detal, birincidən neçə detal çox hazırlayıb? 32-dən 16-nı çıxırıq. Fərqlərini istəyir bizdən. 16 qalır cavabda. Yəni, ikinci fəhlə birincidən 16 detal çox hazırlayıbdır 1 saat ərzində. Keçək növbəti sualımıza. Növbəti sualımızdan bizə deyir ki, 34-cü sualda, bazada 252 sentner kartof var idi. Bazaya daha 48 sentner kartof gətirdilər. 252 var idi. Daha 48 gətiriblər. Görək, nə qədər ümumi olubdu. 252-nin üstünə 48 gəlir, yedir 300. Yəni, 300 sentner kartof olub əlimizdə. Bütün kartofu 6 tərəvəz mağazası arasında böldülər. Yəni, 300 sentner kartofu 6 dənə mağaza arasında bölüblər. Bərabər sayda bölüblər. Hər mağazaya neçə sentner kartof düşdü? Neynəməliyik? 300-ü bölməliyik 6 mağazaya ki, görək bir mağazaya nə qədər kartof düşüb? Cavab da edir 50 sentner. Baxaq növbəti 35-ə. Ata 4 kiloqram alma alıb 6 manat verdi. 4 kilo alma aldı, 6 manat pul verdi. 1 kilo armud 1 kilo almadan 50 qəpik baha olarsa, ata 8 kilo armuda neçə manat verib? Deməli, biz tapmalıyıq ki, 1 kilo alma nə qədərdir? Əgər 4 kilo almaya 6 manat veribsə, 1 kiloya nə qədər verər? X qədər. X-i necə tapırıq? 4x bərabərdir 6-ya. Buradan x nəyə bərabərdir? 6 böl 4-ə. Yəni, 1 manat 50 qəpiyə. Aha, bizim, deməli, 1 kilo almamız 1 manat 50 qəpiydir. Deyir ki, 1 kilo armud 1 kilo almadan 50 qəpik bahadır. Almamız əgər 1 manat 50 qəpiydirsə, armudumuz almadan 50 qəpik bahadırsa, deməli, armudumuz nədir? 1 manat 50 qəpik, üstəgəl 50 qəpik. O da edir 2 manat. Armudumuzun kilosu 2 manatdır. Deyir, ata 8 kilo armuda nə qədər verib? Aha, əziz uşaqlar, indi yuxarını silək. Deməli, bizim 1 kilo armudumuz 2 manat olduğunu tapdıq. Bizdən də 8 kilonun nə qədər olduğunu istəyir. X qədər. X nəyə bərabərdir? 2 vur 8. Yəni, 10, 6 manat. Keçək növbəti səhifəmizə. Növbəti səhifəmizdə deyir ki, ulduzun yerinə ən kiçik ədədi yazın. Yəni ki, baxaq birincidə görək nə istəyir bizdən. Yazılıb ki, 830 üstəgəl ulduz böyükdür 830 üstəgəl 293. Aha, deməli, baxaq görək, hər iki tərəfdə 830 var. 830 üstəgəl, 830 üstəgəl. Birində yazılıb 293, birində ulduz.
İndi gəlin fikirləşək ki, 830-lar onsuz da bir-birinə bərabərdir. Əgər bu ulduzun yerində 293 yazılsaydı, elə bunlar bir-birinə bərabər ifadələr olardı. Deməli, 293 deyil. Bəs nədir görəsən? Və bizdən ən kiçik ədədi istəyir, hansı ki, bu ifadədən böyük olsun. Deməli, burada 293-ün üstünə 1 gələ bilərik ki, ən kiçik ədədi tapaq. 294. Bu ulduzun yerində 294 yazılıb ki, 830-lar onsuz da bir-birinə bərabərdilər. 294, yəni bir vahid çox ədəd gələk ki, solda yerləşən ifadə, sağda yerləşən ifadədən böyük olsun. Gəlin, ikinci misalımıza baxaq, bunu daha yaxşı başa düşmüş olaq. İkincidə də deyir ki, 1055 üstə gəl 198, amma burada artıq kiçikdir, ulduz üstə gəl 198. Yenə də görürük ki, hər iki tərəfdə 198 var. Yəni, üstə gəl 198, üstə gəl 198. Amma burada bu işarələdiyim tərəf, yəni sağ tərəf böyükdür. Deməli, 1055 kiçik olmalıdır. 1055-dən bir vahid böyüyün götürük. 1056 bizim cavabımız oldu. Baxırıq növbəti sualımıza. Otuz yeddinci sualda deyir ki, tənlikləri həll edin. Yenə də tənlikdir. Birinə baxacaq, çünki digərlərinə artıq baxmışıq. Gəlin, üçüncüyə baxaq. Üçüncü biraz çətin kimi görünə bilər. Yazılıb x çıx 91 mötərizədə. Vur 7 bərabərdir 322. Nə etməliyik burada, əziz şagirdlər? Bütün bura bir vuruqdur. Vur 7 də digər vuruqdur. 332 nədir? Hasil. Vuruq, vuruq, hasil. Vuruqlardan biri məlum deyil. X çıx 91-dir. Bilmirəm nədir. Digəri məlumdur. 7-dir. Digərdə hasil də məlumdur. 322. Deməli, mən bu vuruqlardan birini necə taparam? X çıx 91-i nəyə bərabər edərəm? 322 böl 7-yə. Yəni, x çıx 91 bərabər olar 46-ya. Bərabərdir 46-ya. İndi artıq buradan azalan çıxılan fərqə yoğun gedirik. Azalan nəyə bərabərdir? X 91 üstə gəl 46-ya. O da edir 10, 137. Cavabımız edir 137. Gəlin, növbəti tapşırığımıza baxaq, çünki digər artıq tənlikləri həll etməyi bilirsiniz. Gəlin, baxaq, 38-də deyir ki, əməlləri yerinə yetirin. Yenə də yazılıb ki, 729 böl 9 üstə gəl 467 çıx 199. Biz bayaq da dedik ki, bir əməl sırasında mütləq surətdə bölməni birinci yerinə yetirməliyik. Yəni, 729-u böləcəyik 9-a. Cavabda alınacaq 81. 467 olduğu kimi qalacaq, çıx 199-da olduğu kimi qalacaq. Artıq bunları ardıcıl yerinə yetirəcəyik. 81-in üstünə 467 gələcəyik, ondan da 199-u çıxacaq. Cavabda alacaq 349. Aha, digərləri də olduğu kimi olacaq. Yəni, tutaq ki, gəlin, dördüncüyə baxaq. Dördüncü biraz çətin görünür. Dördüncü də deyir ki, 726 mötərizənin içində. Üstə gəl 126. Mötərizə bağlandı. Böl 6. Çıx 19. Üstə gəl 285. Əməlin uzunluğuna baxıb gözünüzü qorxutmayın. Birinci mötərizənin için həll edirik. 726-nın üstünə 126 gələndə edir 852. Böl 6 həmin bu 852-yə aiddir. Çıx 19, üstə gəl 285. 852-ni 6-ya böləndə edir 142.
19 üstəgəl 285 nəhayət cavab da alınıb 408. Bu misalımızda belə getdi. Gələk 39-cu tapşırığımıza. Deyir ki, A bərabərdir 8 olduqda, A-nı 8 verir bizə. 168 böl A. Üstəgəl 103 vur A ifadəsinin qiymətini tapın. A-nı 8 veribsə, gətirib A-ların yerinə 8 yazıb misalımızı həll edəcəyik. Yəni, 168 böl 8, üstəgəl 103 vur 8. Birinci bölməyə yerinə yetiriləcək 168-i 8-ə böləndə edəcək 21, üstəgəl 103-ü vuracaq 8-ə edəcək 824. Cavab da alınacaq 845. Bu misalımızda belə getdi. Gəlirik 40-cı sualımıza. 40-cı sualımızda yenə də 840 yazıb ki, artıq burada y-i özümüz tapmalıyıq. 840 böl y bərabərdir 8 olduqda. Bu ifadənin qiymətini tapın. Biz ən əvvəl üzərimizə düşən vəzifə odur ki, y-i tapmalıyıq. Y nəyə bərabərdir? Bölünən bölən qismət ardıcıllığından y bölən olduğuna görə böləni tapmaq üçün 840-ı bölməliyik 8-ə. O da edir 105. Deməli, y-imizin cavabı 105-dir. İndi gətirib bu ifadədə y-in yerinə qoyuruq 105-i. Yəni, mötərizənin içində 253 çıx 105 vur 6. Nəhayət cavabı edir 888. Baxaq növbəti sualımıza 41-ə. Boş xanaların yerində hansı ədədlər olmalıdır? 2 dənə növ aid yazacağım. Birinciyə baxaq. 49 böl kvadrat bərabərdir 6 qalıq 1. Aha. Biz qalıqlı bölmə düsturunu bilməliyik ki, bölünən, bölən, natamam qismət və qalıq. Natamam qismət və qalıq. Aha. Bölünəni tapmaq üçün, yəni 49-u tapmaq üçün böləni vururuq qismətə, üstünə gəlirik qalığa. Bunu çox şagird bilir. İndi gəlin eş təməl yerinə yetirək. Yəni böləni tapaq. Bax bu bilmirik nədir? Kvadrat. Kvadratı tapmaq üçün nə edirik? Böləni tapmaq üçün, yəni kvadrat bizdə böləndir. Böləni tapmaq üçün bölünəndən, yəni 49-dan qalığı çıxırıq. Biri çıxırıq mötərizədə. Bölürük natamam qismətə. Bu qaydanı bilməliyik ki, yəni böləni tapmaq üçün qalıqlı bölmədə, böləni tapmaq üçün bölünəndən qalığı çıxırıq. Bölürük natamam qismətə. 49-dan biri çıxanda edir 48. 48-i böləndə 6-ya edir 8. Deməli cavabımız 8-dir. İndi gəlin bir dənə də bölünənin tapılmasına uyğun yazaq. Məsələn, baxaq buna. Kvadrat böl 8, yəni bölünən böl 8 bərabərdir 5, qalıq 4. Aha, bunu tapmaq üçün nə edirik? Bu sadədir. Bölünəni tapmaq üçün böləni vururuq natamam qismətə, üstünə qalığı gəlirik. Yəni 8 vuru 5, 40 üstəgəl 4, o da edir 44. Cavabımız oldu 44. Aha, keçək növbəti 42-ci sualımıza. Onluqlara qədər yuvarlaqlaşdırdıqda 970 alınan ən böyük ədədlə ən kiçik ədədin fərqini tapın. Biz demişdik ki, keçən dərsimizdə onluqlara qədər yuvarlaqlaşdırdıqda alınan ən böyük ədədi tapmaq üçün üstünə 4 gəlirik ədədin. Alınan ən kiçiyi də tapmaq üçün 5-i çıxırıq. 965. Fərq nədir? 9-a bərabərdir.
Aha, keçək növbətisinə. İndi isə keçək 43-cü sualımıza. 43-cü sualımızda deyir ki, ulduzu hansı rəqəmlə əvəz etsək, yəni ulduz hansı rəqəmlə əvəz edilsə, aha, bir əməl veribdir burada. Bu bərabərliyi doğru olar. Burada bir qaydamız var. Bu qaydamızı nəzərimizdə saxlayaq ki, əvvəlcə yazaq. Deməli, bizdən görək nə istəyir. Ulduz, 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 böl bir dənə ulduz. Yəni, bu A, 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 böl A da ola bilər. Yəni, bu nə deməkdir? Üstündən xətt çəkirik. Bu bir ədədlər deməkdir. Yəni, tutaq ki, 111 böl 1 və ya 333 böl 3. Yəni, eyni rəqəmli ədədlərdir. Və hesablasaq görərik ki, bunların hamısının cavabı alınır 111. 111-i 1-ə böləndə 111-dir. 333-ə böləndə 111-dir. 888-i 8-ə böləndə yəni yenə də 111-dir. Buradakı bütün ədədlərin cavabı 111 edəcək. Deməli, 3 dənə ulduz böl ulduzu da böləndə 111 edəcək cavab. Yəni, digər heç bir cavab alınma ehtimalı yoxdur. Ona görə də biz bunu bilmiş olduq ki, əməlimizin bir hissəsinin cavabı 111-dir. Baxın, bura baxırıq biz. Deməli, bura nəzər yetirək. Nəsə, yazmaq mümkün olmur. Aha. Bura. Yəni, 3 dənə ulduz, böl ulduz 111-dir. Yazdıq 111. Üstəgəl 168 böl ulduz bərabərdir 132. Aha. Bizə verib toplanan cəm. Toplananlardan birini tapmaq üçün. Yəni, 168 böl ulduz bizdə toplananın biridir. 168 böl ulduz nəyə bərabərdir? 132 çıx 111-ə. Yəni, 132-dən 111 çıxanda cavabımız edir 21. Yəni, 168 böl ulduz 21-ə bərabərdir. Aha, indi buradan ulduzu necə taparıq? Artıq burada ulduz 168 böl 21 olacaqdır. Çünki bölünən bölən qismət əməlindən gedirik. Böləni tapmaq üçün bölünəni qismətə bölmək lazımdır. 168-i 21-ə bölürük, alınır 8. Yəni, ulduzumuzun cavabı 8 olmalı imiş. Biraz çətin tipli ola bilər, amma yavaş-yavaş öyrəşəcəksiniz bu tipliləri həll etməyə. Gəlirik 44-ə baxırıq. 140-dan sonra gələn ilk 3 ardıcıl cüt ədəd hansıdır? 142, 144, 146. 3 dənə deyir, dayanırıq. Ədədin cəmini, yəni bunların cəmini 9-a böldükdə, gəlin cəmini tapaq, sonra bölərik. 142, 144 və 146-nın cəmi edir 432. Aha, cəmini 9-a böldükdə, yəni 432-ni 9-a böldükdə alınır 48. Alınan qismət, yəni 48, ən kiçik 3 rəqəmli ədəddən. Ən kiçik 3 rəqəmli ədəd hansıdır? 100. 100-dən neçə vahid azdır? Neçə vahid azdır? 100-dən çıxırıq 48-i. Edir 52. Yəni 52 vahid azdır. Növbəti sualımız da bunun tipindədir. Eyni bir şeydir. Gəlin baxaq. Deyir ki, 45-də. 47-dən sonra gələn ilk 2 ardıcıl tək ədəd. 47-dən sonra gələn ilk 2 ardıcıl tək ədəd. 49, 51-dir. Onların cəmləri nə qədərdir? 100. Üstə gəlirik. 100.
Deməli, 2 artıq ədədin cəmini 800-ə vurduqda, yəni 100-ü 800-ə vurduqda alınır 800. Alınan hasil ən böyük rəqəmli ədəddən neçə qaydı azdır? Ən böyük rəqəmli ədəd 999-dur. 999 ile 800'ü müqayisə eləmək istəyir. Çıxırıq, fərqin tapırıq. Görürük ki, 199 vahid azdır. Baxaq növbəti sualımıza. Növbəti sualımızda bizdən istəyir ki, 12 ile 39 arasında 5'ə bölünən ədədlərin cəmini tapın. Uşaqlar, biz bilirik ki, 5'ə bölünən ədədlərin sonu 0 və 5 ilə bitməlidir. 12 ve 39 arasında gəlin bu ədədləri bir-bir yazaq. 12'dən sonra gəlir 13, 14 bölünmür 15. Sonra gəlir 20. Daha sonra gəlir 25. Daha sonra gəlir 30. Sonra gəlir 35. Sonra 40 gəlməlidir. 40-ı yaza bilmərik. Çünki 12 və 39 limiti qoyubdu bizə. Görürük ki, bu ədədlər yalnız 12 və 39 arasındadır. Və bunların bizdən cəmini istəyir. Ayrılıqda özünüz alt-alta hesablaya bilərsiniz ki, cavabı edir 125. Yəni, hesablamaq rahat olduğuna görə daha burada vaxt itirmirəm. Gələk 47-ci suala, məsələmizə. Deyir ki, birinci ədəd 618. Birinci ədəd 618. İkinci ədəd bunun 6-da 1 hissəsi qədərdir. Bunun, yəni 618-in 6-da 1 hissəsi. Vururuq 6-da 1-ə. 618-in 6-da 1-in tapanda edir 103. Yəni 618-i bölürük 6-ya, vururuq 1-ə, edir 103. Yəni ikinci ədədimiz 103-dür. Birinci ədədimiz 618-dir. Bu ədədlərin fərqini 618-dən 113 çıxırıq, daha doğrusu 103 çıxırıq. Fərqin tapırıq. Edir, deməli, edir 515. Fərqini 5-ə bölülükdə. 515-i də bölürük 5-ə. Edir 103. Cavabımız oldu 103. Aha, baxırıq 48-ci sualımıza. Deyir ki, 725 ədədinin onluqlarını 4 vahid artırıb. 725 ədədinin təklik, onluq, yüzlük yazırıq. Onluqlarını 4 vahid artırdıq. 2-ni 4 vahid artırırıq, edir 6. Təkliklərini 3 vahid azaldırıq. Təkliyi 5-dir. 3 vahid azaldanda edir 2. Yüzlüyünə dəymirik. Dəymiriksə deməli 7 olaraq qalır. Alınan ədədlə nə alındı? 762 ilə 692-nin fərqinin 4 qatını. Fərqinin 4 qatını deyirsə, 762-dən çıxırıq 692-ni. Alınan cavabı vururuq 4-ə. Çünki fərqinin 4 qatını istəyir bizdən. Cavabda alınır 280. Və nəhayət baxırıq 49-cu sualımıza. 49-cu sualımızda deyir ki, 455-dən sonra gələn ilk tək ədədlə nə gəlir? 457. İlk tək ədədlə ən kiçik 3 rəqəmli ədədin. İlk tək ədəd 457-dir. Ən kiçik 3 rəqəmli tək ədəd hansıdır? 101. 101-in fərqini. Çıxırıq fərqini 8-ə böldükdə. Bölürük 8-ə. Aha, görün necə tapdıq. 455-dən sonra gələn ilk tək ədədi tapdıq ki, 457-dir. Deyir ki, bu 457 ilə ən kiçik 3 rəqəmli, ən kiçik 3 rəqəmli tək ədəd. Biz bilirik ki, ən kiçik 3 rəqəmli tək ədəd 101-dir. Bunların fərqini istədi. 457-dən çıxdıq 101-i. Böldük 8-ə, çünki 8-ə böldük, bölmək istəyir bizdən. Alınır 44, qalıq 4. Bizdən nə istəyir? Alınan bu qalığı. Deməli, cavabımız oldu 4. Əziz şagirdlər, müəllimlər, valideynlər, bizi izləyənlər, hər birinizə təşəkkür edirik. Namazov 4-cü sinif çalışmalar testindən
yoxlama və möhkəmləndirmə tapşırıqlarının 49 sualını bitirdik. Növbəti sonuncu videomuz gələcək, 3-cü yəni hissəsi, yoxlama və möhkəmləndirmə tapşırıqlarının 3-cü hissəsi gələcək. Bu da artıq bununla da videomuzu bitirmiş olacağıq ilk bölməmizi. Daha sonra keçəcəyik artıq 4-cü sinif bölməmizə. Hər birinizə təşəkkür edirik. Öz fikirlərinizi və rəylərinizi rəylərdə yazmağı unutmayın. Çox sağ olun.